Bir daha salamlayıram xalqımı. Axşamınız xeyir olsun. Bu çəkilişimi sırf yeni başlatdığımız həmrəyli saatına görə edirəm. Mən həmrəyli saatı aksiyasına qoşulmuşam. Həmrəyli nümayişinə görə bazar günüdür. Saat 20:00-dan. Park gəzintisinə çıxmışam. Hər kəsi çağırıram bu aksiyaya qoşulsun. Hər kəs qoşulsun bu aksiyaya. Üzr istəyirəm, özümü təqdim eləməyim yadımdan çıxdı. Mən ZZZ Salma, yəni belə bir abla, yəni iştirak edirəm bu aksiyada. Bura Razim parkıdır. Burada gördüyünüz kimi Razim vətəndaşları, Razim əhli. Gəzintiyə çıxırlar. Qardaşlara aiddir. Arxada yaxşı oğlanlarla gəlmişəm. Təhlükəsizliyə görə onları çəkə bilmirəm. Abası, bu parka biz tez-tez çıxırıq. Ancaq bu bazar günündən süs olaraq həmrəli aksiyasına görə çıxacaq. Hər kəsi qoşulmağa çağırıram. Mən şəxsən bu aksiyaya qoşulmağı özümə borc bilib çıxdım. Bu mənim və mənlə gələn yoldaşların şəxsən vətəndaşlıq borcumuzdur. Bu aksiyaya hər birimiz qoşulmalıyıq. Analar, bacılar, qardaşlar, hər birimiz bu aksiyada iştirak etməliyik. Gördüyünüzə görə bura Razim parkıdır. Yenə də təşkil edirəm. Görürsünüz, biri itinlə çıxıb, biri uşağını gəzintiyə çıxardı. Onu demək unutdum. Uğurlu olsun. Aksiyamızın bu ilk günüdür və ilk saatıdır. Ümid varam, bütün Azərbaycan xalqı qoşulacaq bu aksiyaya və məqsədimiz bəllidir. Məqsədimiz bəllidir. Biz bu aksiyayla həmrəyliyimizi göstərməliyik. Birləşək, birləşək deyirik. Xalqın birləşək, xalqın birləşsin. Şəxsən mən
halk sözünü özümə aid edirəm. Xalq mənə. Xalq mənəmsə, mən birinci özümdən başlamalıyam. Həmrəylik göstərməliyəm. Xalq mənəm. Xalq hamımızı. Hər birimiz bu aksiyaya qoşulanda belə təsəvvür yaratmalıyıq ki, xalq mən. Sonda sağollaşmamışdan qabaq hər kəsi çağırıram. İnşallah gələn bazar daha gözəl çəkiliş eləyərəm. Bu mənim ilk çəkilişlərimdir. Danışanda qüsurlara yol verdiyimə görə məni üzrlü sayın. Sonda xalqımı bağrıma basıb öpürəm. Sağ olun xalqım. Həmrəy olaq, bir olaq. Nə görə çıxıblar? Nə görə çıxıblar? Hamısına Allah kömək olsun. Amma inşallah bir gün həmrəylik saatı üçün hamı çıxar. Aləmdə çıxıb, mən də çıxmışam. Belə. Bugün istirahat günüydü. Heç vaxt gəlmirəm belə, amma 2 həftədir həmrəylik saatında çıxıram. Allah o bizim dövlətimizin düzəlməsi üçün əziyyəti çəkən insanların da əziyyətini heç eləməsin inşallah. Ümid eləyirik ki, belə olacaq. Biz düzələcək yəqin ki, inşallah. Belə. Qurban Məmmədova da salamlar söyləyirəm. Burada. Çox istəyirəm sizi. Bəli. Bu qədər deyəcəklərim hələlik. Millətim, axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Hər kəsi bu ikinci həftəmizdə ikinci həmrəylik aksiyası saatında xoş olur. Mən yenə həmrəylik aksiyasına qoşuldum və bu aksiyaya qoşulmağı özümə borc bildim. Məncə hər kəs bu aksiyaya qoşulmalıdır. Hər kəs həmrəy olmalıdır. Ən azından evimizdən çıxıb həyətlərimizdə qonşularımızla söhbət eləməliyik. Bu adi bir söhbətlər də ola bilər. Adi bir hal-əhval tutmaq da ola bilər. Hər bir mənada çıxıb evimizdən çıxmalıyıq. Saat 20-15 dəqiqədir. Üzr istəyirəm. Mən çöldəyəm. Baxırsınız. Mən parkdayam. Mən parka çıxmışam. Biz parka çox çıxırıq, çox gəzirik. Mən bugün bu parka çıxmağımda məqsədim odur ki, sırf
ürəyimdə, qəlbimdə həmrəylik nümayişi tutub, bu aksiyaya qoşulub, çölə çıxmışam, parka çıxmışam, gəzinməyə çıxmışam. Millətim, heç kəs qorxmasın, heç kəs çəkinməsin. Bu aksiya bir xalq aksiyası olmalıdır. Xalqım, millətim, hər kəs qoşulsun bu aksiyaya. Mən xalqam. Qalxaq deyirik, birləşək deyirik. Ancaq birləşməyimiz məncə bu aksiyadan başlayacaq. Hər birimiz çölə çıxanda, hər birimiz parka çıxanda hiss eləməliyik ki, mən xalqam, mən böyük bir xalqam. Mən çıxıramsa, hər kəs çıxacaq. Mən çıxmıramsa, heç kəs çıxmayacaq. Biz birləşməyi, biz özümüzdən başlamalıyıq. Əgər biz bu gün çölə, həyətə, ürəyimizdə bu aksiyanı, bu həmrəylik aksiyasını ürəyimizdə tutub çıxa bilmiriksə, biz heç bir şeyi bacara bilməyəcəyik xalqı. Bunu hər kəs yaxşı bilsin. Bu bizim həm də o böyük günə hazırlaşmağımız olacaq. Hazırlaşmağımızın günləri, saatları olacaq. Hər kəs dəvətlidir, hər kəs çıxsın. Hər kəs ən azından ətrafında olan adi divarı çəksin, adi insanları çəksin parklarda, adi gəzintisini çəksin və yəni bunları yaysın. Bunlar ölkəmizə, vətənimizə çox xeyirli olacaq. Çox gözəl aksiyadır. Hər kəsi bu aksiyaya dəvət edirəm. Hər kəs qoşulsun. Axşam saat 20:00-dan 21:00-a dək hər kəs həmrəylik aksiyasına qoşulsun. Sağ olun, var olun. Öpürəm hamınızı, özünüzə yaxşı baxın. Sağ olun. Axşamınız xeyir xanımlar və bəylər. Xoş gördük sizi bu həmrəylik saatında. Gün o gün olsun ki, əl-ələ verərək, birləşərək bu həmrəylik saatımızı bir yerdə qeyd eləyək. İnşallah. Biz hamımız həmrəyik. Həm fikir olmağa çalışırıq, həmrəy olmağa çalışırıq. İnşallah. İnşallah da ki, belə də olacaq. Biz də həmrəyik. Biz də yığışmışıq bu günləri, bu həmrəylik gününə. Salam olsun hamıya. Çox sevimsiz gündür. Qonşumuzun aclığını bilib rahat yatırıqsa, ləyaqəti, dəyanəti vəzifəyə çatırıqsa, dostumuzdan danos yazıb arzumuza çatırıqsa, demək bizdən üz döndərib Allahımız, hara gedir sabahımız. Dəryamızı bəyənməyib özgəsinin hovuzunda üzürüksə, yad dilində dil-dil ötüb, doğma ana dilimizə əgər dodaq büzürüksə, inamımız, imanımız ya heç yoxsa, ya çürüksə, demək bizdən üz döndərib Allahımız, hara gedir sabahımız. Vicdan adlı bir mələkdən üz döndərib, iblisliklə barındıqsa, ləyaqətə tapdalayıb, özümüzdən yuxarıya yarındıqsa, dinimizi pula satıb, özgə dinə çığındıqsa, ruhanımız dəllal isə, tacir isə, anasının əmcəyini kəsən ilə əlbir isə, rüşvət hacı rütbəsini qazanmağa tədbir isə, demək yoxmuş Allahımız, olmayacaq sabahımız. Bir ölkədə satan varsa öz halalca torpağını, biz özümüz söndürdüksə dədəmizin yandırdığı çırağını, ayır görüm əməllərin qarasından sən ağını, bu nəsildən o nəsilə tel qırıqsa, tayfamızı millətimiz, evimizi vətənimiz sanırıqsa, vətən millət namusunu danırıqsa, demək bizdən üz döndərib Allahımız, hara gedir sabahımız. Ömür boyu haram yiyib, başqasının halalına cumuruqsa, bir tikiyə möhtac olan əlatsızdan əgər rüşvət umuruqsa, gözümüzlə gördüyümüz dəhşətlərə gözümüzü yumuruqsa,
özümüzdən ağır gələn günahımız, özümüzü yandıracaq öz ahımız. Demək bizdən üz döndərib Allahımız, hara gedir sabahımız.